Deməli, bayaq lüğətdə nəyə fikir verdim mən sizdən? Var UK, bir də var Ukrayna. Bunları qətiyyən qarışdırmayın. UK əslində United Kingdom deməkdir. Hələ bir üstəlik bunun qarşısında Z artikeldə yazırlar. Amma bəziləri elə bilir ki, bu UK qısaldılmış versiya. Düşünürlər ki, Ukrayna sözünün qısaldılmışdır. Xeyr, Ukrayna sözü Ukraine yazılır və bu şəkildə ifadə olunur. Yəni, bu UK ikisi də böyük hərflə yazılma, sizə onu ifadə eləməsin ki, bu Ukraynadır. Söhbət burada gedir Birləşmiş Krallıqdır və qarşısında necə ki, the USA deyirik, the United States of America, USA yazılır. USA yazılan Amerika Birləşmiş Ştatları deməkdir. Lakin burada United Kingdom adətən Z ilə ifadə olunur. Bu da onu ifadə edir ki, Birləşmiş Krallıqdır. Yəni, bu UK ilə Ukrayna qarışdırmaq olmaz. Bu belə, buna bir aydınlıq gətirdik. Sonra, dünən deməli, izah eləyərkən sayıla bilməyən isimlərin müəyyən bir hissəsi haqqında söhbət elədim mən sizdən. Səsim yaxşı gəlir, eşidilir, səs yaxşıdır. Bəli, mənliyim. İndi nəyə baxıram? Deməli, sayılmayan isimlərin çəkisindən, ölçüsündən, həcmindən söhbət getdikdə, onlar xüsusi vahidlərlə göstərilir. Bu, bir növ Azərbaycan dilindəki numerativ sözlərə uyğun gəlir. Numerativ sözlər də bilirsiniz ki, müəyyən bir çəkini, ölçünü, həcmi bildirmək üçün istifadə edirik. Bu, sırf bizim öz ana dilimizdə istifadə elədiyimiz faktordur. Yəni, həmin o hissəciklərdən istifadə eləyərək biz qarşı tərəfə fikrimizi çatdırmaq istəyirik. Məsələn, çörək sözü. Çörək biz adətən dilimlə, sonra buxanka deyilən ifadə var. Bir buxanka çörək, bir tam çörək, söhbət belə şeylərdən gedir. Məsələn, şəkər tozu. Şəkər tozunu mən qramla, kiloqramla, hətta bəzən orada ifadə eləyə bilərik nə ilə, kisə ilə. Məsələn, su haqqında danışanda bir stəkan su deyirəm, bir butulka su deyirəm və yaxud da litrlə ifadə eləyirəm, bəzən vedrə ilə, yəni yerinə görə, ölçüsünə görə fərqlənir. Məsələn, buradakı a loaf of bread, o bayaq dediyim buxanka ifadəsi var. Biz əvvəl buxanka deyə öyrənirdik. İndi məsələn, burada təbii ki, yeniliklər gəldikcə burada da müəyyən düzəlişlər olur. Artıq burada bir ədəd çörək. Yəni, İngilis dilindəki bread sözü sayıla bilməyən isimdir. Sayıla bilməyən isim olduğuna görə onun qarşısında mütləq həmin bu istifadə elədiyimiz xüsusi vahidlərdən ibarət olan sözlər gələcək. İndi baxaq. Təklif eləyərdim ki, buradakı ifadələri yaxşı yadınızda saxlayasınız. Və Gülnar Ömüdovanın dərs vəsaitində bundan da geniş səviyyədə istifadə olunan kəmiyyətlərlə, xüsusi ölçü vahidləri ilə sayıla bilməyən isimlərin ifadə versiyası var. Zəhrada var həmin Gülnar Ömüdovanın dərs vəsaiti. Zəhra, həmin hissəni zəhmət olmasa çəkib atarsan. Bu kitabdır. Gülnar Ömüdova. Yaxşı, müəllim. Üstü yaşıl rəngdə idi. Sonradan yaşıl rəngdədir. Yəni, o da yaxşı müəllifdir. Yəni, bir neçə müəllifin dərsindən istifadə edirik. Oradakı nümunələri də xüsusi baxarsınız. Deməli, baxaq. Bir dilim. A slice of. Diqqət yetirən, zəhmət olmasa. Bir dilim. Bu bir dilim ifadəsi deməli, nə olacaq? Aha. A slice of. A slice of bir dilim deməkdir, düzdür? Mən bu slice of ifadəsinin cəmini də yaza bilərəm. İndi sizə izah eləyəcəm. Bir-bir nümunələri Word-ə çevirib yazacam sizdə. Həmin o bayaq mövzu izah elədiyim səhifədə. Deməli, bir dilim nə deyə bilərəm? Meat. Bir dilim ət. Diqqət eləyin. Bir dilim limon.
Bir dilim çərək yağı. Dünən haqqında danışmışdıq. Butter çərək yağıdır. Oil duru yağdır və oil'ın bir dənə də mənası var, neft deməkdir. Oil sözü neft olsa, duru yağ da olsa hər iki versiyada sayıla bilməyən isimdir. Uncountable noun deyirik biz ona. Cheese bir dilim pendir. A slice of bread bir dilim çörək. İndi məsələn, tutalım ki, sizə orada istifadə olunması üçün yazırlar ki, məsələn, a slice of lemon. Limon vermişdi sizə. Limon vermişdi. Dünya yazdım. Aha. Deməli, məsələn, orada tutalım ki, deyirəm ki, bir dilim limon. Burada bunun üzərinə gələcəm tək xəbər. Şrifti dəyişim. Yazacağım tək xəbər. Çünki buradakı a slice of söhbət buradan gedir. Uzlaşma bu hissədəndir. Of'a qədər ki sözlə biz uzlaşmanı burada göstərəcəyik. Bunu buradan yadımızda saxlayırıq ki, biz uzlaşma mövzusunu keçəndə əziyyət çəkməyək. Deməli, uzlaşma hara qədər gedəcək? Sözünü olan hissiyə qədər. Of sözünüdür. Sözünüyə qədər olan hissə, yəni söhbət buradan gedir. İndi bir dənə oxlarla da göstərim. Baxın, zəhmət olmasa. Deməli, of'a qədər ki hissə uzlaşmada iştirak eləyir. Və bundan əlavə nəyə qeyd eləyəcək? Burada dayanan hissə. Yəni, söhbət buradan gedir. Təkdir deyə, uzlaşma məhz a slice ifadəsi təkdir deyə, xəbər nədə təklif eləyəcək? Tək olmasını. İndi tutalım ki, mən ifadə eləmək istəyirəm. Gəlin buradan yazaq. Slices of lemon. Məsələn, tutalım ki, demək istəyirəm 2 dilim limon. Lap 2 dilim olmasın, 3 dilim olsun. Buradakı uzlaşma yenə görün kimə görə gedir. Of'a qədər ki hissə uzlaşmada iştirak eləyir. Yəni, söhbət yenə buradan gedir. Baxın. Of'a qədər ki hissə də uzlaşmada iştirak edir. Diqqət edirsinizsə, limon sözü ilə mənim heç bir əlaqəm yoxdur. Burada yəni istənilən dilim sözünə uyğun gələn, sayıla bilməyən isim iştirak eləyə bilər. Amma mənim bütün işim nə iləndir? Limon sözünü izah eləyən xüsusi həmin bu ifadə iləndir. Dilim sözü. Əgər of'a qədər ki hissə bir dilimdirsə, olacaq tək xəbər. Birdən çox dilimdən danışıramsa, bu olacaq nə? Cəmdə. Və buradakı 3, bu S-ə görə gəlib. Yəni, bu S-in də çıxış elədiyi versiya nədir? Buradadır.
Yəni bu 3 bu S ilə uzlaşır. Fikrimi çatdıra bildim tam aydın şəkildə sizə. Yoxsa bir də deyim. Deməli bu birdən yuxarı saydı deyə qarşısında rəqəm gəlib. Mən limon sözünü cəmləyə bilmirəm. Çünki limon sözü qida məhsullarına aiddir və sayıla bilməyən isimdir. Sayıla bilməyən isim olduğuna görə mən sayıla bilməyən ismi təyin eləyən oflu birləşmədən istifadə eləyəcəm. Məsələn, burada yuxarıda demişəm 1 dilim limon, ona görə xəbər olacaq təkdə. Lakin ikinci ifadədə demək istəyirəm ki, 3 dilim limon. Tam ingilis dilindən tərcümədə belə gedəcək. 3 dilimlər limon. Gördünüz, limon sözü yenə tək oldu. Limonlar demirəm ki, 3 dilimlər deyirəm. Ona görə də cəmlənmə məhz slices sözünə görə gedir. Mənim limon sözünü cəmləməyə ixtiyarım yoxdur. Onsuz da mən bu ismi cəmləsəydim, da lemons yazardım, qarşısına da bir dənə 3 yazardım, məsələ bitərdi. Bu oflu birləşmənin gəlmə səbəbi bu verilmiş ismin sayıla bilməməsidir. Yəni bu sayıla bilməyən isimdir deyə mən kənardan kimisə gətirirəm. Həmin bu oflu birləşməni. Və avtomatik olaraq özündən sonra mən burada nə yazacağam? Avtomatik cəm xəbər yazacağam. Bu uzlaşma dərsində də sizin rastınıza çıxacaq. Ona görə deyirəm ki, isim kök mövzudur. İsimi qaçaraq keçmək olmaz. Tam yerinə yetənə qədər, tam başa düşənə qədər köklü şəkildə öyrənmək lazımdır ismi. Bu mövzunu siz mübtəda xəbər uzlaşmasında görəcəksiniz. Sonra orada uzlaşma mövzusundan əlavə başqa cümlə qurmalarda da istifadə olunacaq. Tam dərk etməlisiniz ki, bu limon sözü sayılmır deyə oflu birləşmə gəlib burada iştirak edir. Və təkdədirsə oflu birləşmə təkdə qalacaq, cəmlənəcəksə oflu birləşməni mən cəmləyəcəm. Və avtomatik burada xəbərlə olan münasibəti də sırf bu şəkildə gələcək ki, mən burada fikrimi izah eləyə bilim. Aydın oldu uşaqlar. Yəni sizin bu sayıla bilməyən isimdən heç bir işiniz yoxdur. Nəinki slice, a slice of, 3 slices of, digər nümunələrin hamısına aiddir. Sadəcə bir nüansı yadınızda saxlayın ki, hansı sayıla bilməyən isim hansı oflu birləşmə ilə istifadə edilə bilər. O Günlar Umudovanın dərs vəsaitində ona görə adını seçdim ki, bayaq Nərgiz Nəcəfdən də əlavə materiallarla tanış ola bilərsiniz. Sonra a loaf of cəmi necə olacaq? F, V-yə keçir burada. Bir saniyə. Buradakı F V-yə keçir. Gördünüz? F, V əvəzlənməsi getdi. Sonra burada da görürsünüz a cup of tea. Mən demək istəsəm ki, 3 fincan çay. Necə deyim? Bir mən kömək eləyin görək. Necə deyəcəm? Lap istəyirsiniz burada Word-da yazım, siz deyin, mən dəyişim. Görün, başa düşmüsünüz. Bax, deyirəm ki, a cup of tea. Bir fincan çay. Gəlin bunu dəyişək uşaqlar. A cup of tea. Necə dəyişim? Tea sayıla bilməyən isimdir. Nə gözəl. Of da buradadır. Körpü funksiyasını yerinə yetirir. Heç kimlə işi yoxdur. İndi bunu necə dəyişim? Bir mənə köməkli eləyin görək. Mən qarşısına rəqəm qoyub eləyəcəksiniz. Aha. Neçə yazaq məsələn? Neçə fincan çay? Amma sanki fincan. Aha.
2. Siz deyin, mən yazacağım. Aha. Cup of tea. Sən belə dedin. Cup of tea. De bax gör nəyə səhv eləmisən. Cups. S olmalıdır. Cup'ın Tamam, yanında. S olmalı. Ay, yaşa. Düzdür. Deməli, to. Gəlin bunların rəngini dəyişək. Ki aydın görünsün. Bunu da qaralayaq geçsin. Hafta verək geçsin buna da. Deməli, bu iki rəqəmi kimdən uzlaşdı? Kapın sonundakı S-lə. Ofa qədər ki, bütün prosesi icra edirəm və cəmləmə üçün deyəcəm 2 cups of tea. Əla. Başa düşdüyünüzə sevindim. Məsələn, a box of matches. Buradakı match sözü sözün öz yazılışıdır. Sizin hər hansısa bir ES və yaxud da S-in olub olmaması sizin üçün hər hansısa bir proses çətinlik törətməsin. Məsələn, kibrit sözü. Kibriti dənə-dənə götürə bilməyəcək də, kibriti qutu ilə sayacağıq. Bu olacaq bir qutu kibrit. Məsələn, desəm ki, 10 qutu kibrit, onda nə olacaq? 10 boxes of matches. Burada dəyişiklik baş verəcək. Hocam, buradan copy-rivet elə belə birbaşa özünü ata bilirəm ora. Bir də pause yaz. Bizə də gəl. Copy-rivet. Start. Deyəsən gəldi. Əla. Yox, məndən bir şey oldu. Deməli. Burada baxın. A box of match'dir, düzdür? İndi gəlin deyək ki, 10 qutu kibrit. Boxes of matches. Mən bu klaviatura tərs məsəf yazır. Tak, deməli, buradakı a box of təkdir. Düzdürmü? Mən çox xırda yazırıq. Yakub'dan şriftini düzəldəcəm, səbir ol. Buradakı da şrifti götürüb ona atıb, ona görə belədir. Bu ES-də jurna krasnaya bənzər, jurna vermişim, prosta krasnaya yoxdur. Okay. Deməli, bunu belə eləyək. Şrifti böyle eləyək. Olsunluq belə. Yaxşılı görüntü. Deməli, gördünüz, a box of matches. A box of. Bura qədər. Oflu ifadədir. Ofa qədər. Mənim bura qədər olan sözlə heç bir problemim yoxdur. Bura qədər nə işləyir özü bilər. Sadəcə ofa qədərki hissə tək cəm xəbərin baş tutub baş tutmayacağını göstərəcək. Burada da eyni qayda ilə davam edirsiniz. Deməli, burada bir qutu kibrit özündən sonra nə alacaq? Bax, bu ifadədə olacaq tək xəbər. Burada isə olacaq cəm xəbər. Bu belə. Sonra gedək nümunələrimizi oxuyaq. Vaxtımız çox keçməsin. A box of chocolates. Bir qutu şokolad. A bunch of. Bunch of, məsələn, üzümün salxımına da a bunch of deyirlər. Bu birində sınağa düşmüşdü. Diqqətli olun bundan. Sınaq imtahanında var idi. Hansısa bir kurs təşkil eləmişdi. Qəbulda da məsələn rastınıza çıxa bilər açıq sual tipli. Məsələn, üzüm sözünü verər, kəmiyyət bildirən sözlərdən əlavə burada oflu birləşmə ilə ifadə olunan sayıla bilməyən isimlər də yazar. Deyər ki, bunları uyğunlaşdır. Deməli, a bunch of keys. Bu bir dəstə açar bilirsiniz nə deməkdir? O topa ilə məsələn 20-30 açar bir yerdə olur. Ona deyirlər bir dəstə açar. Yəni a bunch of keys. Sonra bir dəstə gül. A bunch of flowers. Diqqət elədiniz. Bir də bir salxım üzüm. Olacaq nə? A bunch of grapes. Sonra bir kisə. A sack of.
A sack of kisə deməkdir. Cəmləyəndə yenə olacaq sacks. A sack of wheat. Wheat buğda deməkdir. Təbii ki, buğda dənə-dənə sayılacaq bir məhsul deyil ki. Onu kisə ilə sayaram. A sack of flour. Bax, buradakı flour sözü un deməkdir. Buradakı flour sözü gül deməkdir. Bunların tələffüzləri eyni olsa da, yazılışları, orfoqrafiyaları fərqlidir. Belə şeylərə diqqətli olun. Yəni, flour sözü un mənasında daşıya bilər, gül mənasında. Sadəcə siz kontekstdən, özü də xüsusilə də nəyə diqqət edin? Listeningləri seçəndə. Dinləmə materiallarında orada ola bilər ki, sizi yanıltmaqdan ötürü istifadə eləsinlər. Sonra, a sack of coal. A sack of coal. Coal kömür deməkdir. Kömür kisə ilə istifadə oluna bilər. Və yaxud da ki, məsələn, 1 kilo kömür də deyə bilərik, 5 kilo kömür də deyə bilərik. İndi baxır yerinə, məqamına, zamanına görə. Sonra, bax, burada chocolate ifadəsini bayaqları biz nədə gördük? Bir qutu da var. Bir qutu da var. A box of chocolates. İndi gəlin buradakına baxaq. Burada yuxarıda chocolates vermişdi, S-i var idi. Burada sadəcə bir plitka şokoladdan gedir söhbət. A bar of chocolate. A bar of swab. Sonra a bar of gold. Gold qızıldır, qızıl külçəsi. Ona a bar of gold deyirik. Əvvəl iqtisadiyyat xəbərlərini ekranda göstərəndə bəlkə də yadınıza gələr. İqtisadiyyat xəbərlərini göstərəndə kəsilən qızılları göstərirlər ekranda. İqtisadiyyat xəbərləri adı altında. Məsələn, günlük qızılın, gümüşün məzənnəsini ifadə edirlər orada. Həmin o xəbər başlıqlarında var idi. A bar of gold, a bar of silver, külçələr idi onlar. Sonra, a lump of, bir parça. Deməli, a lump of bir parça deməkdir, lakin cəmlənərkən lump sözünü lumps deyə yazacağıq. Yəni, sonuna sadəcə S şəkilsi əlavə eləməklə bunun cəmə çevrilməsi prosesi baş tutur. Sonra, a lump of sugar, a lump of chalk, bir parça təbaşir. Sonra, a bowl of, a bowl of bowls. Deməli, bir kasa düyü, bir kasa sıyıq. Sıyıq bilirsiniz də, manna kaşı. Sonra burada bir oyun. Diqqətli olun bunlardan. A game of chess. A game of drafts. Şaşqı. A game of tennis. Bir oyun tenis. Daha sonra a can of. Can modal feil də var. Bacarmaq, bilmək. Can konserva qutusu olur, dəmir qutu. Ona da can deyirik. Və bunun cəmi cans deyə dəyişə bilir. Lakin modal feil can olanda cans versiyası yoxdur. Sonra, məsələn, burada görürsünüz versiyalar dəyişir tərcümədə. A can of honey, bir dolça bal. A can of meat, bir qutu ət. Konserva qutularda olur, hazır. Məsələn, mal əti falan olur, ona deyirlər a can of meat. Sonra, bir qutu yağ. A can of oil. Dəmir qutularda təbii ki, yağlar istehsal olunur. Onlara xitabən deyilir. Deməli, a barrel of, bir çəllək. Bir çəllək neft, a barrel of oil. Diqqət elədirsə, bayaqdan bəzi yerdə oil'a duru yağ kimi xitab edirdi. Burada artıq neft deyə keçərlidir. Dərsin əvvəldə mən sizə yaddaş elədim ki, oil, neft də var, duru yağ da var. A barrel of beer, bir çəllək pivə. Sonra, a kilo of. A kilo of cəmlənərkən sadəcə kilos olur. S artırırsınız, kifayətlənirsiniz. Sonu o ilə bitən isimlər haqqında biz isimlərin cəmlənməsində ətraflı bu haqda söhbət eləyəcəyik. Lakin yerinə görə çalışın ki, yadınızda saxlayasınız. A kilo of sugar. Sugar, bir kilo qənd. A kilo of potatoes. Bir kilo kartof. Görürsünüz, burada potatoes'u
kartofu 1 kiloqram yığanda söhbət bir dənə kartofdan getmir ki, kartof ən azı 1 kilo olması üçün bir neçə kartofa ehtiyacımız var. Amma buna baxmayaraq, bu a kilo of potatoes yazsa da, bir dəqiqə, bunu siz xəbərini yenə təkdə verəcəksiniz. Çünki bunun qarşısında gələn oflu birləşmə məhz təkdədir. Mən tez bunun şriftini böyüdüm. Baxın, zəhmət olmasam. Deməli, balalar, buradakı potatoes sözü sizin xəbərin təyinatında heç bir rol oynamır. Əsas rolu, aparıcı rolu oynayan kimdir? A kilo. Və bunun qarşısına nə gəlib? Tək. Tək gəldiyinə görə, avtomatik bunun yanında siz xəbəri deməli, verirsiniz tək xəbər deyə. Çox da ki, ofdan sonra burada, ikinci tərəfdə sizə potatoes verib. Sizin bu ES-ə baxma ehtimalınız yoxdur. Siz buna baxmırsınız. Siz ofa qədərki hissəyə baxırsınız. Bayaq da haqqında danışanda nə dedik? Uzlaşmada iştirak eləyən ofa qədərki olan hissədir. Stavit. Diqqət elədiniz. Ofa qədərki söz uzlaşmada gedir. Ona görə buradakı 2 kilo olduğuna görə xəbər avtomatik yazıram təkdə. Dediyimi tam başa düşə bildiniz, nə demək istəyirəm? Yəni, burada sizə ofdan sonra təkdə versə, sayılan da versə, sayılmayan da versə, sizə heç bir marağı yoxdur. Sizə maraqlı olan ofa qədərki ifadənin tək və ya cəm olmasıdır. Təkdirsə, tək xəbərlə uzlaşacaq, cəmdirsə, cəm xəbərlə yenidən uzlaşmada iştirak eləyəcək. Potatoes tək olsa problem olar. Potatoes, o bayaq dedimi, 1 kilo olması üçün orada neçə dənə kartofa ehtiyac var. Yəni, dənə kartofla iş görə bilməyəcəm. Ona görə orada potatoes sözünü cəmlə verib. Amma bu o demək deyil ki, ifadənin uzlaşması cəmlə gedəcək. O, məsələn, tutalım ki, 5 kilo demək istəyirəm. 5 kilos of, qobidən rənglərini düzəldəcəm. Dəqiqə, qobidən düzəlmiş eləyək cümləmizə. Buradan bu yana xəta ehtiyac deyil. Baxın, məsələn, burada da ES var. Yenə buna uyğunlaşmayacam. Ona məhəl qoyulmayacaq. Əsas məqsədimiz nədir? Bu hissə. Və buradakı 5, buradakı 5. Bir də bunun sonundakı S. Diqqət elədiniz. Ofa qədərki sözlə mənim işim var. Ofdan o tərəfə mənlik deyil. Ürək nə istəyir yaza bilir. Məni maraqlandıran ofa qədərki uzlaşmadır. Baxdınız uşaqlar. Yəni, mənə maraqlı deyil buradakı potatoes nə iş görür. İstəyirsiniz burada sayıla bilməyən və yaxud da sayılan təhkəsi məni maraqlandırmır. Sadəcə buradakı ES ondan ötürüdür ki, mən kiloya kartof tamamlamaq üçün dənə kartofdan istifadə eləmirəm. Məsələn, ən azı bir kilo kartofa nə qədər gedir? Böyükdürsə bir 4-5 dənəsinə, laf böyük ölçüsəsə. İndi ölçüsünə görə dəyişir də, düzdür? Ona görə kilo olsun deyə, kilo tamamlansın deyə bunu ES-lə verib. Amma məsələn, mənim bura baxma ehtimalım yoxdur. Mənim işim ofa qədərki ifadədir. Ofa qədərki bunun ölçüsünü göstərən söz təkdədirsə, tək xəbərə verəcəm. Cəmdədirsə, cəm xəbərə üstünlüyü verəcəm. Bu sizin problemli məqamlarınızın bir hissəsi. Məsələn, a glass of ifadəsi var, bir stəkan. Bu glass ifadəsi biraz tərəddüd yaradan hissədir. İndi mən sizə yeri gəldikcə deyəcəm.
E-glass da var. Sadəcə glass da var. Glasses da var. Və məsələn ola bilər ki, 6 glasses. Bu da var. Bunların indi hərəsi bir məna kəsb edir. Bu bir stəkan deməkdir. Görək. Bu bir stəkan deməkdir. Buradakı glass sayıla bilməyən isimdir, şüşə deməkdir. Şüşə. Buradakı glasses eynək mənasını daşıyacaq. Yerinə görə tərcümə dəyişəcək. Burada isə tamamilə deyəcəm ki, 6 stəkan. Mötərizədə də lar yazaq. Diqqət elədiniz. Görün necə fərqli nüanslar var burada. E-glass varsa bir stəkandan danışa bilərəm. Qarşısında artikel yoxsa, cəm yoxsa, rəqəm yoxsa, sayıla bilməyən isim kimi şüşədən danışa bilərəm. Glasses eynək mənası da var. 6 glasses, 6 stəkan, 6 stəkanlar da deyə bilərsiniz. Yəni, sözün özünün sayılan, sayıla bilməyən tək cəm versiyası kontekst daxili də bizə müəyyən fərqliliklər yaradır. Məsələn, burada baxın, a glass of water, bir stəkan su. A glass of milk. Məsələn, sizə testlər də verə bilərlər ki, milk sözünü bir neçə ifadə ilə oflu birləşməklə ifadə elə. Məsələn, milk sözünü stəkanla da göstərərsiniz, litrlə də göstərərsiniz, vedrə ilə göstərərsiniz. Sonra a packet of, məsələn, bir paket süd. Sonra indi burada görün veriblərmi? Məsələn, a bottle of milk veriblər. Əvvəllər nümunə çox idi. Hətta mənim rastıma da çıxırdı o formada. Burada verməyib, az verib. Məncə Günar Umudovada daha çox idi bununla bağlı nümunələr. Aha. Məsələn, burada baxaq. A piece of, tez-tez rastımıza çıxacaq. Bir parça deməkdir. Əslində biz Azərbaycan dilində bir parça musiqi o qədər istifadə eləmirik. Bir parça məsləhət ümumiyyətlə bizim dildə demək olar ki, mən eşitməmişəm. İngilis dilinin tədrisi təbii ki, burada rastıma gəlib. Amma məsələn, öz danışığımızda istifadə eləmirəm. Sonra a piece of chalk. Chalkla bağlı bayaq da bir nümunə oxuduq sizdən. Yəni, çalışın ki, baxın, görək bunlar nə ilə istifadə olunur. Sonra a bottle of, bir şüşə. A bottle of bottles deyə cəmlənir. A piece of pieces deyə cəmlənir. A glass of glasses deyə cəmlənir. A bottle of milk. A bottle of lemonade. Bir şüşə limonad. Sonra gəldik baş ifadəsinə. A head of. A head of nədir? Bir baş. Bunun cəmi olacaq heads. Okay, burada heç bir problemimiz yoxdur. İndi baxaq nəyə? A head of cabbage. Bir baş kələm. A head of cattle. Bir baş malqara. Görün bu cabbage sözü ehdovla gəlir. Sonra a pinch of pipe var. Bir çimdik istiot. Günar Umudovada mən dediklərimin əksəriyyəti var. Sonra a carton of milk da var. Bir karton qutu süd. Bax, onlardan istifadə edirlər. Məsələn, nümunə olaraq oradakılara baxın ki, sizi hər hansısa bir fərqli situasiyaya gətirməsin. Burada nə deyir? A basket of grapes. A basket of grapes. Məsələn, deyirsən ki, getdim bağa girdim, bir səbət üzüm yığdım, gəldim. Məsələn, pay göndərəcəm. Sonra, diqqət edirsinizsə, buradakı grapes ifadəsi məhz cəmdədir. Axı, bir salxımda salxım əmələ gəlməsi üçün dənə üzüm lazım deyil.
onu salxımı topasa mənə gəlməsi üçün ən azı bir 50 dənə, 50-dən bəlkə də az ya çox üzüm olmalıdır ki, mən üzüm salxımını əmələ gətirə bilim. Deməli, üzüm sözü grapes olaraq yazıla bilər. Amma bu mənə üstünlük vermir ki, bunun qarşısında gələn oflu birləşməli söz tək olduğu halda mən cəm xəbərdən istifadə edeyim. Mənim bütün diqqətim harda olacaq? Ofa qədər ki ifadədə. Yəni, ofa qədər ki ifadə təkdirsə, yəni a basket yazırsa tək xəbər. Məsələn, 5 baskets, 5 səbət üzüm yığdım deyirəmsə, artıq orada xəbər olacaq cəmdə. Sonra, a basket of apples, bir səbət alma, basket of apples. Çox da ki, burada apples-ı cəmlə yazmışam. Onun mənim uzlaşmada iştirak edən ifadəmə heç bir dəxli yoxdur. Sonra, a packet of, bir paket çay. Adətən bu salma çaylardan gedir söhbət. A packet of, bir paket çay. Sonra, a pair of, tez-tez rastınıza çıxacaq, çalışın ki, əzbərləyəsiniz. A pair of trousers, bir cüt şalvar. Bu o deməkdir ki, şalvarın bir ayağını geyinib, bir ayağını geyinməsək olmaz. 2 ayağı var. Scissors, qayçı 2 tərəfdən ibarətdir. Görürsünüz, qayçı sözü 2 tərəfdən ibarətdir. Scissors yazıb. Lakin bunun sonundakı s-in olması bu o demək deyil ki, a pair of ifadəsinin cəmlə uzlaşmasına gəlib çıxacaq. Yenə a pair of təkdir deyə tək xəbərə gələcəm. Ancaq yazsaydım ki, neçə dənə qayçı lazımdır? Artıq orada deyəcəm 2 pairs of scissors. 2 cüt qayçı desəm. Cütü də ona görə istifadə edirəm ki, qayçının bir tərəfi olub, bir tərəfi olmasa, mən nəyisə kəsə bilmərəm. Bəlkə bir tərəf kəsərəm, amma istədiyim kimi səliqəli alınmaz. Sonra əlcək məsələsi var. Bir cüt əlcək. Söhbət normal əlcəkdən gedir. Gloves tam 5 barmağı 5-ində geyinəndən gedilir. Mittens amma baş barmağı olub 4 dənəsi o kəsik olandan gedir. Barmağı kəsik əlcəkdir. Mittens. Sonra a pair of socks. Gəlin bununla bağlı sizə bir nümunə deyim. Maraqlı bir nümunə deyəcəm sizə bu hissə ilə bağlı. İsim bölməsi həm maraqlıdır, həm də maksimum diqqət tələb edir. Yəni, hər hansısa bir hissəni gözündən çəkindirdinsə, artıq orada əziyyət çəkəcəksən. Deməli, uşaqlar, siz bunu a pair of socks deyə öyrənə bilərsiniz. A sock da var. Deməli, buradakı, bu da düzdür. Dəqiqə. Bunun qarşısında bir dənə tik atacağım. Bu da düzdür. Bu da düzdür. Mesela bu tikimizdən xoşu gəlmədi. Şahsi vaksı ciddi bu ne? İçədə klaviaturada yer qalmayıb, ona görə eminir. Yaxşı, gəlin belə eləyək. Deyirəm də klaviaturada yer qalmayıb. Biraz belə çəkək. Burada söhbət gedəcək nədən? Hə, klaviaturanı böyütmüşəm maksimum, ona görə belə eləyir. Buradan gedəcək söhbət bir cüt corab. Burada isə bir tay corabdan gedir söhbət. Bir corab. A sock ifadəsi də var. A pairs of socks da var. Bunların hamısı tək xəbər istəyir. Amma bunların yəni hamısı düzdür. Sizə bunu kimsə səhv tuta bilməz ki, bu səhvdir. Mümkün deyil. Məsələn, tutalım ki, paltar yuyulub gəlib, corabın cəmi bir tayı gəlib çıxıb. Var da özümüzdə də istifadə edirik, düzdürmü? Yəni onu bizə heç kim səhv tuta bilməz. İngilis dilində də ifadə versiyası bu şəkildədir.
A pair of socks. Yenə burada nə gələcək? Tək xəbər. Kimin sözü keçərlidir? Bu hissənin. Sonra bir dəqiqə. Aha. Deməli, a pair of socks ifadəsi də doğru olacaq və a sock ifadəsi də doğru olacaq və xəbəri özündən sonra nə edəcək? Təkdə tələb eləyəcək. Aha. Deməli, buradakı tək olma ehtimalı məhz bu hissədən özünü göstərir. Burada corabın bir tayından danışır a sock ifadəsi. Lakin burada bir cüt corabdan danışır. Lap istəyirsiniz yanına qeyd edeyim. Bir cüt. Burada isə bir tay. Yəni, hər iki versiyada doğrudur. İndi, məsələn, mən tutalım ki, demək istəyirəm ki, nə bilim, 2 cüt corab. Bu zaman nə olacaq? 2 pairs of socks. Deməli, 2 ifadəsi pairs'da oldu və bu da olacaq of. Və bundan sonra gələn nə olacaq? Cəm xəbər. Aydın oldu uşaqlar bura qədər. Probleminiz yoxdur başa düşülməyən hissəyə, qarışıq, qaranlıq qalan hissə. Yoxdur müəllim. Əsas bu uzlaşma hissələrini tam başa düşün ki, subject verb agreement mövzusunda o uzlaşmanı öyrənəndə orada sizə problem yaranmasın. Bax, məsələn, a pair of earrings məsələsi var. Bir cüt sırğa, düzdür? İndi bilirsiniz ki, müasir dövrdə sırğaların bir tayından istifadə edirlər, digərindən istifadə eləməyə də bilərlər. Yəni, tək sırğa istifadə olunur. Xüsusi sırğa modellər də var. Yəni, orada da istifadə eləyə bilirlər. Sonra a couple of var, bir də a pair of var. A couple of insan, məsələn, oğlan, qız, qadın, kişi cütünə də a couple of deyə bilirsiniz. Və yaxud da bir cütə də a couple of deyə bilirsiniz. Lakin buradakı bu yuxarıdakı a pair of ifadəsi bir cüt sırf əşyalara xitabən olur. Bir daha deyirəm. A couple of ifadəsini canlılara da göstərə bilərsiniz, ifadə eləyə bilərsiniz. Məsələn, qadın kişi cütünə, cütlüyə. Amma buradakı a pair of-u qətiyyən qadın kişi cütünə ifadə eləyə bilmərsiniz. Mümkün deyil. Sonra keçdik bura. A sheet of. A sheet of sırf parça ilə, metalla, ən çox kağız məmulatı ilə işləyəcəksiniz bunu. A sheet of paper. Bir parça kağız. Aydındır? Bir parça kağız, yəni kağız parçası. A sheet of paper. A plate of. A plate of bir boşqab deməkdir. A plate of soup. Bir boşqab sup və yaxud da şorba. A plate of porridge. Bir boşqab sıyıq. Bayaq sıyıqla bağlı burada bir dənə də qeyd oxuduq. Görüm, harada yazmışdım. A plate of'dan başqa. Sıyıq. Porridge, hə, buradadır. Bir kasa sıyıq. Görürsünüz? Porridge sözünü bowl of-la da deyə bilərsiniz. Porridge sözünü plate of-la da ifadə edə bilərsiniz. Yəni, mümkündür.
Bu hissəni də izah eləyim. Cəmiyyət bildirən sözlərlə və digər hissələrlə uzlaşmalarda artıq cəmiyyəti keçəndə tam dəqiq orada yadımızda saxlayacağıq. İndi nəyə baxırıq balalar? Diqqətli olaq, burada da zəhmət olmasa maksimum baxaq. Deməli, söhbət nədən gedir? Bu ifadələrin həm tək, həm cəm forması mövcuddur. Əgər bu ifadələr cümlənin mübtədası olarsa, xəbər ofdan əvvəlki isimlə uzlaşacaq. Yəni, bayaqdan mən sizə danışdığım bütün qaydaları qısa və konkret şəkildə müəllif sağ olsun bu şəkildə qeyd edib. Yəni, bayaqdan dediyimiz nə qədər ifadə varsa, hamısını bu şəkildə ümumi ifadə olunub. Daha sonra deyir ki, ingilis dilində bəzi isimlər həm sayılan, həm də sayılmayan mənasını daşıyır. Və sizdən xahiş edəcəm ki, bu isimləri üstəgəl Günər Umudovanın dərs vəsaitindəki həm sayılan, həm sayıla bilməyən isimləri yadınızda saxlamaqla paralel yazaraq əzbərləyin. Glass, şüşə də mənası var, sayılmır, stəkan mənası sayılır. Məsələn, sizdən soruşacağım ki, glass hansı mənaları var? Deyəcəksiniz, şüşə sayılmır, stəkan sayılır. Bunları bilməyiniz sizə ona görə lazım olacaq ki, uzlaşma mövzusunda əziyyət çəkməyəsiniz. Time, həm də siz paragraf yazacaqsınız da, məlum məsələdir. O paragrafı yazanda buralarda əziyyət çəkməyin. Time, vaxt mənasındadırsa sayılmır, dəfə mənasındadırsa sayılır. Light, işıq sayılmır, amma lampa mənasında sayılır. Iron, dəmir sayılmır, ütü sayılır. Wood, taxta sayılmır, meşə sayılır. Deməli, material bildirirsə sayılmır. Heyə sözündən ehtiyatlı olun. Tez-tez Dövlət İmtahan Mərkəzinin qəbul suallarında, sınaqlarda və kursların istifadə elədiyi istənilən sınaqda rastınıza çıxa bilər. Heyə sözü, əgər başımızdakı saçdan danışırıqsa, sayıla bilmir, sayılmır. Məsələn, demək istəyirəm ki, onun qara saçı var. She has black hair. Cəmlənmir, mümkün deyil. Çünki söhbət saçdan gedir. Saçı axı oturub dənə-dənə saymaq mümkün deyil. Çünki nə qədər dənəsi var, tük var orada. Amma saç ki başdan qopdu, oldu tük. Olur nə? Sayılır. Deyirəm ki, yastıqda 2 ədəd tük var. There are 2 hairs on the pillow. Gördünüz? Burada cəmləndirdi. Niyə? Çünki 1 tük, 2 tük. Amma saç sayılmır. Sonra work sözü iş mənasında sayılmır, əsər mənasında sayılır. Paper, kağız mənasında sayılmır, qəzet mənasında sayılır. Pepper, istiot sayılmır, biber sayılır. Yəni, istiot axı bibərin əzilmiş versiyasıdır. O, xırda-xırda olduğuna görə saymırsınız, amma diri acı biber olanda avtomatik sayırsınız. Acı biber, yəni, digər versiyalara da pepe deyirlər, ümumiyyətlə dedim. Sonra land, torpaq sayılmır, lakin ölkə mənası olursa, əlbəttə ki, sayılacaq. Chicken, fish, lamb, yadınızda bunları saxlayın. Əgər cücə həyətdə gəzirsə, sayılır. Cücəni kəsdiniz, ətini qaynatdınızsa, toyuq ət elədinizsə, sayılmır. Ət mənası sayılmır, həyətdə gəzirsə, sayılır. Balıq üzürsə, hərəkətdədirsə, həyatdadırsa, sayırsan. Yox, balığı qızartdın, balıq əti oldusa, olacaq sayılmır. Quzu da onu kimi, həyətdə gəzirsə, sayıram. Artıq quzunu kəsdim, qoyun əti oldusa, ətə çevirdimsə, nə olacaq? Quzu əti ət olaraq sayılmır. Sonra room məsələsi var, bəlkə də heç rastınıza çıxmayıb. Boş yer mənası var bunun. Space, vacant room. Bunlar hamısı boş yer deməkdir. Və room'un boş yer mənası sayılmır. Otaq desəm, otaq sayılacaq. Bir də yadınızda nəyə saxlayırsınız? Çox belə maraqlı bir şey var. Rastınıza çıxacaq. A piece of cake,
Biri də var, a cake. İndi gəlin baxaq görək bunların fərqi nədir. Burada da cake verib, burada da cake verib. Deməli, bu bir dilim tortdur. Deməli, uşaqlar, əgər tort bütövdürsə, kəsilməyibsə, bu olur a cake. Nə bayda o tortdan cəmi bir dilim tort kəsilə. Artıq olacaq o a piece of cake. Yəni sayıla bilməyən isim kimi baxacaqlar buna. Tort bütövdürsə a cake, bir dilim kəsdim, götürdümsə o olacaq a piece of cake. Və bu şəkildə qalacaq. Okay. Bu da bizim sayıla bilməyən isimlərin ikinci hissəsi. Deməli, öyrənəcəyik sırf bu hissələri tərcümə ilə, tərcümə şəklində, hansı hissədə nələr gələcək, onları yadımızda saxlayacağıq. Fərqli cəhətlərini dedim. Word-də yazdığım hissəni indi öz qruplarınıza göndərəcəm. Dərsimizi burada çəkilişini dayandırım. Bugünlük dərsimizin izahı bu qədər.